Siz bilirsiniz ki ben ssenari yazmağın böyük ustasıyım. Ama bu dəfə ssenari mən yazmıram, xalqımız yazır. Nə deyə bilərəm? Ola bilər ki, mən gələn kimi məni həbs eləsinlər. Bu bir ssenari. Sonra ola bilər ki, mən qeydiyyatdan keçməyəm. Yəni, süni yollardan məni qeydiyyatdan keçirməsinlər. Bu ikinci ssenari. Üçüncü ssenari qeydiyyatdan keçsəm, deməli, seçkidir. Seçkinin də nəticəsi xalqımızdan asılıdır. Və mən ümidvaram ki, daha doğrusu əminəm ki, biz seçkini udacağıq. Amma çox güman var ki, 20 ildir necə baş verib, indi də iqtidar bu seçkilərin nəticəsini saxtalaşdıracaq. Və bunun yolunu keçmək lazımdır ki, bu saxtakarlıq deməli, bu dəfə həyata keçirilməsin. Deməli, 3-4 ssenari var və hərəsinə də hazır olmaq lazımdır. Xeyr, bu barədə bizim söhbətlərimiz olmayıb. Amma hər halda bunu Milli Şura həll edəcək. Mən özüm bu məsələti öz üstümə götürə bilmərəm və oturub götür-qoy eləyib bu deməli vəzifəyə ağıllı, təcrübəli çalışacaq ki, cavan bir adam gəlsin. Amma mənə elə gəlir ki, lap o da çətin problem deyil, çünki indi çox böyük miqdarda vəsait oğurlanır. Hələ o oğurluğun yolunu bağlasaq, bu pul çatar xalqın firavan yaşamağına da və krizisi böhtandan deməli yan keçməklə. Mütləq bu ən vacib vəzifələrə çalışacaq ki, cavan kadrlar gəlsin. Və mən çox şadam ki, axırıncı 10 ilin müddətində doğrudan da yaxşı savad alıb qərbdə, çoxları qərbdə, qalanları da elə Azərbaycanda ya başqa yerlərə savad alıb Azərbaycana qayıdırlar. Qayıdmasalar da biz onları dəvət edərik və gümanımız bunlarla, bu təzə adamlarla bağlıdır. Çünki köhnə üsullarla Azərbaycanı bugünkü müasir Azərbaycanı idarə eləmək çətindir. Bilirsiniz, mən bu suala dəfələrlə cavab vermişəm. Heydər Əliyev birinci katib seçiləndən sonra bir il çalışdı ki, mənimlə deməli, bizim bir filmimiz vardı, Eldar Quliyev çəkmişdi o filmi mənim ssenarim əsasında bir cənub şəhərində. Və bu filmə görə mənə münasibət çox pis idi. Daha doğrusu mən dəqiq deyə bilmərəm, onun tərəfindən ya ona belə təqdim eləmişdilər, məni də, filmi də. Bir il keçəndən sonra o məni şəxsən yanına dəvət elədi və 1 saatlıq söhbətimiz oldu. Və o mənə dedi ki, bu film Azərbaycanı qara ləkə kimi göstərir. Ona görə deməli, mən sizi başa düşürəm, siz cavansınız, istəyirsiniz ki, ad qazanasınız, deməli, sizin yaradıcılığınıza diqqət göstərsinlər. Ona görə belə bir, necə deyirlər, qabarıq bir formada Azərbaycan həyatından danışırız. Mən də ona başa saldım ki, Heydər Əliyev, bəlkə filmin səhvləri var, amma bizim əsas məqsədimiz o idi ki, heç olmasa bir balaca həqiqət danışaq. Bizim Azərbaycan kinematoqrafı başdan ayağa yalandır və filmdə göstərən həyat real həyatla heç bağlı deyil, heç yaxın deyil. Mənə elə gəldi ki, mənim sözlərim onun tərəfindən qəbul olundu və o mənə dedi ki, biz cavanlara
Eldar Kuliyevin adını çəkdiyi, Anarın çəkdiyi, adını çəkdiyi, bir neçə adamın adını çəkdi və mənim də adımı onların arasında və dedi ki, biz cavanlara kömək edirik və kömək edəcəyik. Bununla bizim, deməli, o söhbət də nə ilə bağlı idi? Mən Kino İttifaqının katibi idim və o mənə başa saldı ki, uzun illərdir bu vəzifə, deməli, Mərkəzi Komitəsinin bürosu tərəfindən təsdiq olunmalıdır və illərlə bunu eləməyiblər. Mən deməli, bu normalara həyata qaytarıram, ona görə sizi çağırmışam və şəxsən mənə belə sual verdi ki, biz sizi təsdiq eləməliyik, sizin fikrinizsə, siz layiqsiniz bu vəzifəyə ya yox. Mən də gülümsündüm, dedim ki, xahiş edirəm bu suala mən imkan verirsə cavab verməyim. Çünki insan öz qabiliyyətindən, imkanlarına real münasibət göstərə bilmir, çətindir. Ola bilər ki, mənə elə gəlir ki, layiqam, amma əsasında layiq deyiləm. İndi desəm ki, layiq deyiləm, siz deyərsiniz, layiq deyilsən, onda niyə gəlmişsən? Desəm ki, layiqim deyəsən də, deməli, özündən çox yaxşı, özündən çox razısan. O da güldü, mən də güldüm, oyuna getdik. Bir 3-4 il normal münasibət vardı. Sonra mənim bir əsərim çıxdı və o əsərin ətrafında böyük söhbətlər başlandı və mən ona böyük bir telegram vurdum ki, deməli, necə ola bilər ki, böyük bir ölkədə bu əsər hər yerdə qəbul olunur və qoyulur, amma Azərbaycanda tənqid olunur. Deməli, əsər də bizim həmyerlimiz, görkəmli dahi geoloq Fərman Salmanovla ona bəhs olunmuşdu və bu əsəri, deməli, Moskvada bir neçə teatr qoymuşdu. 2 teatr, o görünməyən şeydir. Bir əsəri bir vaxt 2 teatr, Mallı Bronli teatrı və Mayakovski adında teatrı və Azərbaycanda Rus dramasında qoydular. Onu o vaxtı Mərkəzi Komitədən deməli, çox narazı idilər, katib narazı idi, tamaşanı buraxmırdılar və ondan məcbur oldu bana böyük telegram verə. O da mənə dedi ki, orada mənə zəng elədilər ki, siz deməli, daha heç də hərəkət eləməyin, sizi qəbul edəcəklər. Bu təxminən 5 ildən. Deməli, birinci görüş 70-ci ildə idisə, bu 74 idi təxminən. Və 74-də, 75-də bir də görüşdük oyuna və imkan yaratdı ki, bu əsər geçsin. Deməli, hər dəfə təzə mənim əsərlərim həyata keçiriləndə bunların deməli, bunlar çox mübahisə yaradırdılar və hər dəfə mən məcbur olurdum Heydər Əliyevə deməli, müraciət eləyə və o qarşıydı. Amma demək ki, mən onun oyuna münasibətim yaxşı idi, xeyr, belə deyildi və o 83-cü ildə aydın oldu. Məni 84-cü ildə birinci katib, Kinematograflar İttifaqının birinci katibi idi. Məni azad elədilər büronun qərarı ilə. Sonra biz Moskvada oyla görüşəndə o dedi ki, mənim xəbərim yoxdur, amma mən Bakıya gələndə, qaydanda Kəmran o vaxtı Kəmran Bagirov'du birinci katib. O dedi ki, deməli, onun göstərişi ilə eləmişim sizə. Və o vaxtda mən 5 il deməli, Moskvada yaşadım. Azərbaycandan çıxmalı oldum. Mən Azərbaycanda yaşamadım. Və o vaxtı doğrudan da bizim münasibətimiz yarandı. Çünki Heydər Əliyev vəzifələrdən çıxardanda, buna xoşlayanda Tahir Salahov mənə dedi ki, gəl gedək, deməli, baş kişiyə nə xoşdur, barbəqədə. Getdi onun yanı, onun bir nə büro çəkada işləyir, pensioner idi.
bir 3-4 saat söhbət elədik oyuna. O mənə minnətdarlığını bildirdi ki, ondan qabaq bunun Teatralni Жизнь adında jurnalda intervyusu çıxmışdı və orada demişdi ki, Dapros filminə bu dəstək vermişdi və onun köməyi ilə bu Dapros filmi o vaxtı hökumət deməli premiyasını almışdı. Və mən onu redaksiyadan mənə zəng eləyəndə dedim, düz sözdür, doğrudan da onun böyük köməyi oldu və filmi yaradanda da köməyi oldu. Və bu çox sağ olun bildirdi mənə. O vaxt heç kəs güman eləməzdi ki, 3-4 ildən sonra Heydər Əliyev gəldi Azərbaycana qayıdacaq. Çünki hamı bilirdi ki, bunun özü yaşlı adamı. Və 93-cü illə qayıdandan sonra doğrudan da bizim münasibətimiz çox yaxşı oldu. Amma 69-da gəldi deyəsə birinci gəlmi, 68-də, 69-da. Deməli, 93-əcən 24 il deməli, bizim münasibətimiz nə yaxın olub, nə uzaq. Deməli, mənim problemlərim olub, hərdən bir o qarışırdı. Kömək eləyirdi, hərdən bir özün problemi eləyirdi. Ona görə mənim yubileyimdə 99-cu ildə bu böyük liftlə çıxış elədi Heydər Əliyev və mən öz minnətdarlığımı bildirdim. Dedim ona bu barədə. Dedi ki, mən fəaliyyətimə böyük, yüksək qiymət verdi və dedi ki, Rüstəm İbrahimbəyev həmişə mübarizədə olub və həmişə qələbə çalıb. Çünki o bilirdi bu qələbələr nə deməli çətin üsullarla alınırdı. O işin içindeydi. Və deməli o vaxtı indiki prezidentlə İlham Əliyevlə daha yaxın, daha yaxşı münasibətləri vardı. Çünki bizim festivalımız keçirilirdi 93-94-cü ildən və o həmişə bu festivalın qonaqları ilə ünsiyyətdə idi, bizlə görüşürdü. Bir festivalın birində də, bu da mənim barəmdə çox gözəl sözlər deyib, kimsə deyir ki, bu mənim anadan olan gülüdür. Xeyr, bu festivalın deməli bağlı açılış günü idi. Kino İttifaqında qonaqlar üçün deməli banket vermişdi. O da iştirak edirdi və orada məni çox təriflədi. 2007-ci ildə axırıncı dəfə mən İlham Əliyevlə görüşdüm, o prezident olanda. Görüşməyin səbəbi də birdir. Prezidentlər dəyişirdi, təzə iqtidar yaranırdı, amma studiya bərbad halda idi, dağılmış. İndi də belə vəziyyətdədir. Hər təzə prezidentə biz Kino İttifaqından böyük müraciət edirdik ki, bu vəziyyəti düzəlmək lazımdır. Milli kinomuz məhv olunur. Bu görüşdə mənə söz verdi ki, bu problemləri həll edəcək və böyük bir deməli sərəncam həyata keçirildi. Bu sərəncamda mən qoyulan məsələləri bir-bir deməli orada yazılmışdı və söz verilmiş ki, bunlar həyata keçiriləcək. Ali kurslar açmaq, Azərbaycan cavanlarını xaricə kino sənətini öyrənmək üçün göndərmək, kinostudiyanın təmir, belə restavrasiya, rekonstruksiyası, belə şeylər. Amma biri də deməli həyata keçirilmədi. Bu vaxtı, həmən bu vaxtı mənim bir neçə məqaləm çıxdı, tənqidi məqaləm. Biri Bakı ilə bağlı, biri korrupsiya ilə bağlı, üçüncüsü deməli başqa məsələlərlə bağlı idi. Çətindir bir qısa bir çıxışda bunların məzmununu sizə danışam. Amma deməli bunlar çox mənfi bir reaksiya yarandı iqtidar tərəfdən mənim barəmdə. Və o vaxtda deməli 2008-ci ildən artıq 5 il keçib, mənim münasibətim iqtidarla çox pisdir.
Bilmirəm, başa düşürəm, neçə il olmalıdır ki, heç kəs mənə qınaya bilməsin ki, sən münasibətin yaxşı idi, nəyə görə birdən-birə yoxsa 5 il. Böyük Vətən müharibəsi 4 il çəkmişdi. Bu 5 il. Müharibədən də 1 il artıq. Ona görə bu çox belə, bilirsiniz, ya bunu qəsdən deyirlər, ya da işin içində deyirlər, ona görə deyirlər. Deməli, mənim Rus vətəndaşlığım var idi və indi ərizə yazmışam ki, Rus vətəndaşlığından çıxıram və bu ümidvaram ki, yaxın günlərdə müsbət cavab alacaq ki, deməli, mən Rus vətəndaşlığından çıxmışam. Və gülməli gəlir. Heç mən necə Azərbaycana gedib gəlirəm və bu mənim Azərbaycan pasportumdur. Deməli, 18-ci iləcən hələlik gücü var. Deməli, başa düşmürəm, nə məqsədlərlə bu şairləri yayırlar ki, mənim Azərbaycan vətəndaşlarım yoxdur, keçilib, gülməli şeylərdir. Mən bu suala dəfələrlə cavab vermişəm. Deməli, bu təşkilat Rusiyyətdə və çox hörmətli, çox bacarıqlı məmur, Azərbaycanda böyük vəzifələrdə işləyib, həmişə Abbas Abbasovun təşəbbüsüdür. Abbas Abbasov axır illər Rusiyyətdə yaşayır, amma Azərbaycan vətəndaşıdır və bu görəndə ki, burada yaşayan Azərbaycanlılar Rusiyyətdə ayrı-ayrı təşkilatlara parçalanırlar. Bunun çox gözəl ideyası yaranıb ki, bunları birləşdirmək lazımdır. Və Abbas Abbasov çox imkanlı adamdır, Rusiyyətdə də böyük hörməti var və bu, deməli, adını qoyublar milyarderlər klubu, amma o klubda milyonerlərdən başqa bəlkə biri milyarderdir, qalanı milyonerlərdir. Onlardan başqa da normal adamlar da var və onların deməli gəliri belə miqdarda deyil. Deməli, bu təşkilatın bir məqsədi var. Azərbaycan, Rusiyyətdə yaşayan Azərbaycanlıların deməli, həyatı biraz necə deyək, yaxşılaşdırsınlar və burada yaşayan Azərbaycanlılar biraz Rusiyyətin ictimai və siyasi həyatında fəal iştirak eləsinlər. Deputat olsunlar. Sonra bunlar çox vaxt bizneslərin əllərindən alırlar. Belə şey. Deməli, ancaq burada yaşayan Azərbaycanlılarla bu, deməli, milyarderlər ki deyirlər, bunun, deməli, fəaliyyəti ancaq bu məqsədlə bağlıdır. Başqa bir məqsədi yoxdur. Təəssüf ki, deməli, bu gələcəkdə Bakıda seçkilər o vaxtı onlar iktidarın tərəfində olacaqlar. Vahid Əlikberov bunu elan edib ki, Azərbaycan prezidentini dəstəkləyir. Mən başa düşmürəm. Araz Ağalarov prezidentin qohumudur. Deməli, İskəndər Xəlilov prezidentin dostudur. Vaxtilə bir yerdə biznes aparıblar idi. Mən başa düşmürəm. Necə ola bilər ki, bunlar birdən-birə deməli, Azərbaycanın şəxsən prezidenti düşmanı olsunlar. Bu da siyasi provokasiyadır, siyasi təhribatdır. Yəni deyirlər ki, bizi pisləmək üçün, Milli Şuranı pisləmək üçün
Bu iki təşkilatı bir-birinə bağlayırlar. Ona görə ki, mən burada da varam, orada da varam. Amma mən Amerika deməli, Oscar Akademiyasının üzvüyəm. Yəni onu da qoşaq bura ki, bunlar da deməli Amerikanın akademikləri, bunların məqsədləri var. O Azərbaycanın iqtidarın yıxmaq fikirləri var. Çox belə mənasız şeylərdir, çox kobud formada siyasi təhribatdır. Mən dəfələrlə demişəm ki, Kremlin deməli, onlar deyirlər ki, bu Kremlin deməli proyektidir. Kremlin proyekti İlham Əliyevdir. Vaxtı ilə Putin onu deyib ki, atası məndən xahiş eləyib və mən onu dəstəkləmişəm, onun gəlməyini dəstəkləmişim. Və biz onu görmüşük. Çünki 2003-cü ildə İsa Qəmbər seçkiləri udmuşdu. Amma deməli, Amerika ilə Rusiya İlham Əliyev də dəstəklədi və o qaldı. Amma öz aramızdır. O vaxtı mən də deməli, çox razı idim bu ilə. Çünki cavan, savadlı, iki xarici dili bilən prezident mənim çox xoşuma gəlirdi. Özdə münasibətimiz də yaxşı idi. Kim bilirdi ki, 3-4 il müddətində bu deməli total korrupsiya, hökumətimiz total korrupsiyanın içində olacaq, xalqımızın əsas hüquqların əlindən alacaqlar, minlərlə, yüz minlərlə adamı evlərindən düşəyə atacaqlar. Deməli, demək olar ki, Sovet vaxtından da ağır vəziyyət yaranıb, o neft şirkəti əlindən nə istəyir eləyirlər və hökumətin adından və əsas hər yerdə deməli şəxsi mülkiyyət hər yerdə qorunan bir şeydir. Azərbaycanda şəxsi mülkiyyətin bu haqqı cəmaatın əlindən alıblar və bu hüququ tapdalayırlar və bunu mən dəfələrlə demişəm, belə vəziyyət yaranıb Azərbaycanda ki, daha bunu dözmək olmaz. Və ona görə mən işlərimi atıb, məcbur olmuşam siyasətə qarışam və çox gözəl bilirəm nə çətinliklərlə rastlaşıram da. Amma deməli, axıracan gedəcəyəm və mənə elə gəlir ki, xalq da bunu düz qəbul edir. Xalqın əksəriyyəti başa düşür ki, vəziyyət çox gərgindir, istəyir hərbiçilər, istəyir deməli, başqa cəmaat, kəndçilər, şəhərdə yaşayan adamlar. Çox adamlar qorxur. Əhalinin böyük bir hissəsi hökumət tərəfindən bir parça çörək alırlar. Qorxurlar ki, bunu da bunların əlindən alırlar. Amma kimlə danışırsa, hamı narazıdır. Məmurların özü də narazıdır. 5-6, 15-20 nəfərdən başqa o hökumət məmurları dəhşətə gəlirlər. Bu ölkədə yaranmış vəziyyətə görə. Bilirsiniz, bu çox mürəkkəb məsələdir, özü geopolitik məsələdir. Yəni bu ancaq Azərbaycanla Ermənistanın problemi deyil. Rusiyyət, Amerikada, Avropa, bunlar hamısı bu məsələyə qarışıb və çalışırlar sülh yolu ilə bunu həll eləsinlər. Hələlik nəticəsi yoxdur. Amma mən onu bilirəm ki, Azərbaycanda demokratiya olsa, Azərbaycanda korrupsiya olmasa, Azərbaycanda yaşayış düzəlsə, ermənilər çox ağıllı adamdır. O Qarabağda yaşayan ermənilər qayıdarlar Azərbaycana, çünki görərlər ki, burada daha sərfəlidir yaşamaq, nəinki Ermənistanda. Yəni, biz içəri problemlərimizi həll eləsək, bu problemi həll eləmək üçün böyük köməkdir. Əsas biz bunu eləməliyik ki, onlar indi deyirlər ki, biz orada necə qayıdaq? Orada korrupsiyadır, orada demokratiya yoxdur, orada bizi öldürmək istəyirlər. Prezident
hər çıxışında deyir ki, erməniləri qırmaq lazımdır. Biz bu vəziyyətdə necə qayıdaq? Bax, bunları biz ortadan götürsək, mənə gəlir ki, bu problemin həllinə çox böyük kömək var. Deyə bilərəm ki, 1-2 il ki, mənim gəlirlərim yoxdur. Yəni, Azərbaycanda 2 il bundan qabaq rejissor kimi çox balaca bir, yadda 10 min idi, 15 min idi qanalar almışam filmə görə. Pensiya alıram. Moskvada da GİK'də dərs verirəm, orada da pul alıram. Deməli, bunları da mənə verəndə, deməli, bu şeyləri, vergiləri özləri çıxırlar. Amma mənim, deməli, qabaqda 10 il, 15 il bundan qabaq qazandığım pullar var. Və onları yavaş-yavaş xərcləyirəm və axır vaxtı təəssüf ki, məcburam bu siyasi işlərə də xərcləyəm və mənim ailəm çox narazıdır. Çünki biz Azərbaycanlılar siyasətdən çox danışırıq, amma işə gələndə əlini cibinə atan yoxdur. Və ona görə mən məcburam Amerikaya da, Avropaya da, bu səfərlərə də öz pulumu xərcləyəm. Amma deklarasiyanı məmnuniyyətlə elan edirəm. Mütləq biz hər şeyi əlimizdən gələni eləməliyik ki, Azərbaycandan çıxan xalqımızın qaymaqları və cavanlar Azərbaycana qayıtsın. Bizim ümidimiz onlarla çox sıx bağlıdır. Çünki mən onu dəfələrlə demişəm, bunları deməli Azərbaycandan çıxardıblar və ümumi səviyyə, intellektual səviyyə bu idarə dairələrdə çox aşağıdır. Və bu adamlar gəlməsələr, biz Azərbaycanın qabağında yaranan problemləri biz həll edə bilmərik. Azərbaycan xalqı bu il öz taleyini həll eləməlidir. Bu il özün fəal aparmasa, dizdən qalxıb öz sözün deməsə, deməli biz 10 illərlə həmən vəziyyətdə qalacaq və vəziyyət daha da gərginləşəcək. Qazandığımız pulları, təbiətdən yaranan gəlirləri bir neçə nəfər deməli, oğurlayıb ölkədən çıxartdılar. Biz bunun yolunu keçməliyik, biz bunu dayandırmalıyıq. Bu da ancaq seçki yolu ilə olmalı. Çünki dünya başqa yolları qəbul eləmir. Biz mütləq bu seçkiləri udmalıyıq və bunları udmaq üçün də deməli, hamı seçkiyə getməlidir. Mənim deməli, ümidim bundan bağlıdır və mən hiss edirəm ki, bu dəfə bizim real şansımız var ki, seçkiləri udaq və Azərbaycan qısa müddətdə, 2 ilin müddətində lazımi siyasi reformalar keçirsin və mən bu keçid vaxtı deyirəm buna. Mən 2 illik razılıq vermişəm ki, 2 il prezident olacaq. Çünki mənim əsas peşəm yazmaqdır. Ona görə 2 il buna sərf eləyəndən sonra işimə qayıtmalıyam. Və ümidvaram ki, 2 il müddətində biz təzə parlament, şəffaf və ədalətli seçkilər əsasında təzə parlament yaradacaq. Sonra bu parlamentin qərarı ilə referendum keçirəcəyik, lazımi konstitusiyada lazımi dəyişikliklər eləyəcəyik və təzə prezident seçəcəyik. Və bu, deməli, 2 il müddətində bunları eləməliyik. Amma bunun bir şərti var.
biz seçkili olmalıyıq.